Every day. Mama every day. Salam dostlar. Akşamınız xeyir olsun. Ne tersiniz? Hamınızı salamlayıram. Bugünləri canlı efirdəyik. Toyuq çığırtması eləyəcəyik. Bir də günə qozlu, ətli salat eləyəcək. Ona görə bizi izləyin axıra qədər. Amma like verməyi unutmayın. Kanalımız irəli getməyi dostlar sizdən asılıdır. Salam dostlar, axşamınız xeyir. Xoş gördük hər birinizi. Hər birinizə salam olsun. Bütün bölgələrə salam olsun, dəyərli dostlarım. Ben de herkese salamlayıram. Kanalımıza baktığınız için, bizi izlediğiniz için herkese teşekkür ederim. Bütün bölgelerimizi salamlayıram. Здравствуйте, дорогие наши зрители и подписчики. Спасибо вам за просмотр наш прямую передачу. Salat hazırlayıram dostlar. 300 gram əti. Əti əvvəlcədən bişirmişəm ki, gec olmasın. Əti didirik. Сегодня приготовим азербайджанское национальное блюдо чехартма. Это из деревенской курицы. Для чехартмы нам нужен один целый курица, лук, яйцо и масло. И для салата, не знаю, Нил это будет готовить. Идет мясо, говядина, соленые огурцы, орех. И сыр голландский. И майонез. Telefon beni bir asardı. Royal şey kurstan gelmiyor bir yerle. Ben reyler okuyordum. Benim telefonum. Özellik kası var mı? Ben reyler okuyayım. Kimin sualı varsa değerli izleyiciler sualınızı verebilirsiniz. Bilirsiniz ki yani ümumi salamlaşmanı salamlaşma edirik. Tek tek salam göndermeyi yavaşlamışız. Çünkü izleyiciler yorulurlar. Bunu öten bir de canlı yayınımızda da demiştik. Zengin kahve ve yumuşak kaymalı. Kimin mətbəxa ait nəsə sualı varsa da, bizə nəsə sualı varsa da versinlər, suallarını bacardıqca cavablandıracaq. Heç kim bizdən küsməsin, heç kim bizdən inciməsin. Ona görə ki, değerli izleyicilerimiz dayanmadan durmadan rəy yazırlar. Rəy 8000-i 7000-i keçir. Biz bunun hamısını bir oxuya bilmərik. Kimin rəyi qarşımıza çıxırsa da ayrı seçki eləmədən hamısını bir oxuyuruq. Və sualı olanlar sualını cavablandırırıq. Дорогие наши подписчики, если у кого есть вопросы про азербайджанскую кухню, вы можете задавать вопросы, я прочитаю и вам отвечу. Bir çox izləyicilər yazır ki, bugün canlı olacaq mı? Hal-hazırda canlı yayındayıq biz. Dostlar, mənim bütün izləyicilərə böyük hörmətim var. Hamısına ayrı-ayrıqda təşəkkürüm edirəm. Bir izləyicimiz var. Dəyərli anamız var. Könül ana. Öpürəm buradan Könül anamı. Mənə çox böyük dəstəkdir. Allah onu var edəsin. Allah onu balalarını saxlasın. Öpürəm Könül ana, əgər izləyirsinizsə bizi. Xanım ana var izləyicimiz. Öpürəm xanım ananı. Almanya'dan bizi izləyən
təyinatında izləyicim var. Onu, oğlunu öpürəm, bağrıma basıram. Çox sağ olsunlar. Sənə dəstəklərinə görə minnətdarım. Bir çox izləyicilərimiz yazırlar ki, Valide ana, səni gördüyümə çox şad oldum. Salam söylər hamısı. Çox sağ olsunlar. Mən də çox şadam. Onlar məni izlədiyinə görə hamısını öpürəm. Bir ana kimi, bir nənə kimi. Hamısını bağrıma basıram. O like verən barmaqları var. Onunla öpürəm. O bizə baxan gözlərindən öpürəm. Çox sağ olun izləyicilərimiz. Bu arada değerli izleyiciler, bizim kanalımızın irəli getməyi sizin əlinizdədir. Nəyə görə bunu təkrarən deyirik? Çox insan izleyicilerimiz deyirlər ki, nəyə görə dayanmadan bunu deyirsiniz? Çünki bəzi izleyicilerimiz deyir ki, nə yaxşı dediniz, yadımıza düşdü, like elədik. Çünki canlı yayın və yaxud bizim videolar maraqlı olduğuna görə, maraqla videonu izleyirlər, yadlarından çıxın. Ona görə də arada belə hatırlatma edirik ki, kanala videonu like edersiniz ve kanala abone değilsiniz de abone olasınız ki biz de sizin sayenizde ileri gidelim ve daha maraqlı videolar çekip sizlere təqdim edelim, sizlere təcrübləndirək. Hal-hazırda inşallah Allah qismət eləsə Künel sabahları rayona gedir. Rayona gedib gələndən sonra atasının qəbir üstünə getməlidir. Gedib gələndən sonra bir dənə zəfər bayramı üçün inşallah ki planımızda belə bir tort var. İnşallah ki Allah qismət eləsə o tortu hazırlayacaq. Ona görə də abunə olub Zınqırov şəhərəsini aktiv edin ki bu videoları qaçırmayasınız. Dostlar, keçən həftə gedəcəkdim. Amma xəstələndim, möhkəm xəstələndim. İndi də xəstələnmişəm. Dünən o tortdan sonra yatmışam dünən axşama, üzrü sayın. Yaman möhkəm ağrımışdım, amma ağrısam da deyirəm, gedəcəm. Bir də nə bilim, qismətdir da. İndi gedim ki, sonra bir də yollar da. Rüzgəy dayandı burada. Nə sanır? Orada 354 göstərir, burada 405 göstərir. Niyə belə eləyir bu? Rəyləri oxuyan varım. Niyə dondu bu? Dondu. Yenidən təzələmək lazım. Biraz ətimiz suyunu çəksin. Azərbaycanlı izləyicilərimiz bu resepti bilirlər və mən rus dilində danışanda təqdim edəndə deyirlər ki, nəyə görə rus dilində deyirsiniz? Biz deyirik ki, bizim milli mətbəximizi, hətta mən bilsəm xaricində də deyərəm, ərəb dilində də deyərəm. Ona görə ki, bizim milli mətbəximizi dünya tanıtmaq üçün gün üzdən İraq qonşularımız, bilirsiniz ki, bizim yeməkləri öz ədralarına çıxardıb oğurlar. Ona görə də biz bu kanalın vasitəsilə bütün dünya tanıdırıq ki, bu çığırtma Azərbaycan mətbəxinə aiddir. Kənd mətbəxindən, kənd toyuğundan hazırlanır. Dərəqi naşı zriteli, dərəqi naşı patpişki, etən çığırtma starinli, tradisyonli azərbaycanskaya kuhnya, etən abizatelna nada zdelat damaşnik kuritsi, izdərbiyanski kuritsi, çtob bol vkusniye. Время смотрят из всех стран. Я только могу на русском языке это говорить. Я
на английском языке не очень, но немножко знаю. На русском тоже научился по словарю. Я не ходил в русскую школу, не закончил никакую школу. Это самоучка все. Но когда буду объяснить и разговаривать на русском языке, чтобы все люди поняли. Кто нас, на нас смотрит из всех стран, всех приветствую. И из всех прошу, что вот не забывайте, пожалуйста, ставить лайки и подписаться на наш канал для продвижения нашего проекта, нашего канала. Спасибо всем за внимание. Kimse sualı varsa da buyurun yazın, ben reyler okuyorum. Halihazırda reyler donmuştu. Niko Bağırzade yazır ki, neye göre kez geç canını asırsınız? Her dakika açıp bezdirmek olmaz ki, dostlar. Canlı uzun olduğuna göre, belə deyik de, video çekilişde səhər tezden başlayıp, akşama kadar bir resepti mükemmel şekilde çekirik, sonra onu montaj edip kısaldırıq ki, insanlar baxanda bezmesinler. Ne kadar kısaltsaq belə, yine de 40 dakika, yarım saat olur. Ama bir o yemeği canlıda pişirende 3 saat, 4 saat, hatta 5 saat uzanabilir. Ona göre de izleyiciler yorulurlar. Kim ki canlı yayımı sevir, buyurup bakabilirsiniz. Liana Castello, I love your channel, more and more. Thank you very much, Liana. Hello, dear friends from Azerbaijan. Ben hem Royal gel çıkmadı, hem reyler okuyorum ben. Ben de çekmeye başladım. Xiyar bakın, öz dediniz ki ne? Bəzi izleyicilerimiz dedi, bu xiyardan turşu olar mı? Hemen xiyardandır, hemen turşudur. Çok xırt-xırtdı ha. Tezat sana. Ha. Açmışım dedi, o şeydi de, açığa koyduğum xiyardı. Запоминай, что, дорогие наши подписчики, это соленые огурцы, Кюнел сама поставила для зимы. В это время наши подписчики задавали вопрос, что вот этот рецепт долго держится, вот теперь мы открыли его, и видите, что вот очень хрустящий, не мягкий и очень вкусный. На нашем канале есть, вы можете переходить посмотреть. Değerli izleyiciler, Azərbaycanda izah eləmirəm, yəni ki bizim izləyicilərimiz hamısı bu haqda bilirlər. Sualları vermişlərkən bu xiyar bu üsulda xiyar uzun qalır mı? Yəni buyurun baxın, hal-hazırda açıb günüm. Atalaf Nasirov yazdı ki, Samir Bey, valide ana yazanda niye adı elə düşür?
Ona göre ki Valide Ana bizim kanalın blog yeridir ve orada moderator kimi qeyd olunubdu. Ona göre de o yazı yazanda orada seçilir, qabağında açar işarəsi gəlir. Yani istediği adamı moderator ne demektir? İstediği adamı bloklaya bilər, istediği adamın rəyini izlədə bilər, istediği adamı yazmağını engelləyə bilər. Yani moderator o demektir. Türkiye'den bizim izleyicilerimiz yazırlar. Biz buradan Türkiye'ye selam diyoruz. Merhaba diyoruz. Salam olsun. Bütün yeni izleyicilerimize, yeni koşulanlara. Türkiye'ye salam olsun. Bütün dünyanın her yerinden bizi izleyen dostlarımıza salam olsun. Öpürüm, bağırma basıram sizlere. Türkiye'den benim güzel komşularımda Bursa şehrinde Mesket'i Türkler. İnşallah kismet olsa orayı yayda geçmek istiyoruz. İnşallah kismet olsun. Ben istiyorum biz Türkiye'ye gitmeyi. Allah bize neyse kismet eylesin. Buradan onların hamısını salamlayıp öpürüm. Bilmiyorum Bəxtiyar Əkə bize bakır mı? Çoxdan Bəxtiyar Əkə'ni gömürüm. Buradan Bəxtiyar Əkə'ye salam. Nasılsın, iyi misin? Haftaki nümak yapsam yar öz betim. Tuzunu atırım. Elişir gelmişti o günler, Elişir gördük. Ama bir de Mister var, şey, Ezel var, Ezel. Konuşumuz Ezel var, o da yaşıyor bizden rayonda. Zenne halanı, Göyçek halanı. Serber hala. Seni Beri, Elmiran'ı, ondan sonra ne bileyim bizi tanıyan bütün Türklere, bizim komşularımız olur. Bir yerde çörek kesmişik, 10-15 yıl komşu olmuşuq, güzel komşu olmuşuq. Onları salamlayıram, hamısı. Esmir Eskenderov yazıyor, akşamımız xeyir, zəhmət keş, ailə necəsiniz? Torta görə icazə versəydilər, 1000 like verərdim sizə. Göyün bazıya deyin. Onu rəylərdə də yazmışdılar. Günel Baziya deyin, Esmiradır bu sözləri yazan, WhatsApp'da yazan xanım. Hamıza salam deyirəm, var olun. Təşəkkür edirəm. O torta bir həftə əziyyət çəkdilər bunlar. Yəni, tam sırf bütün günlərini ona həsr eləmədilər də, arada qeyd oldular. Əslində mən qeyd edim ki, gecə yarıya qədər işlədilər, elə oldu ki. Əslində mama qeyd edim ki, onu biz ev işləri, çəklişlər, ona görə də hər axşam ona vaxtımızı ayırdıq. 12-dən sonra vaxtımız. Hə, 12-dən sonra. Əgər üst-üstə onun üstündə işləsək, səhər tezən axşama kimi, yəni tortu qurtarmaq olardı. Ama bir tane nöqsan var ikin, o marsipan her defa donmalıydı ki biz onu yona bilək. Yumuşak yumuşak onu yonmaq olmurdu. Elinle hansısa figuranı vermek olur, ama onu yonmaq biraz çetin olur, onu yerine dondurmaq lazım olur. Biz tort ustası deyilik. Mən onu birinci defa düzeltirdim aslında. Biz ilk defa da onu hazırlayırız, biz tort ustası deyilik. Ama ne derecede oldusa da yaxşı, yani kıymet verin. Onların əməyini qiymətləndirib, əvvəlcədən təşəkkür edirəm. Şəki, Şəki yeməyi. Bir dəfə istəyirlər. Yazır ki, Samir Bey, salam, Günel Hanım bir dəfə canlıda bamiyə pişirə bilər. Baş, pişirmişəm yemə, kanalımızda da yemə pişirəm. Hüsailə Hüseynova yazır ki, sizə WhatsApp necə danışmaq olar? Mən burada qeyd eləmək istəyirəm ki, dəyərli izləyicilər, gəlin biz də anlayışlı qəbul edin ki, WhatsApp-la çox insanlar təşəkkür eləmək istəyirlər, yazmaq istəyirlər. İnanın ki, 170 min abunənin hamısına nömrəni versək, yalı WhatsApp-la yazın. Gərək biz onda bütün gün işimizi, gücümüzü ataq WhatsApp-la. Çox sana vermişəm, bax yeməklərini. Yəni, incimeyin, valla. Elə bütün abağın hamının rəylərini gecə oturuq günəllə. Saat 2-yə kimi, 3-ə kimi, elə olur üçün həmən rəyləri hamısını oxuyub biz cavablandırırıq. Xariciləri, Azərbaycanlıları, Türkləri, Rusların hamısının rəyini cavablandırırıq. Bacardığımız qədər. Yəni, bir video ki, efirə buraxılandan sonra 3 saatdan sonra 500 dənə rəy gəlir. Təsəvvür edin ki, hər gün minlərlə rəyə cavab vermək lazımdır.
Bunda hər hansı 5 dəqiqə, 10 dəqiqə vaxt aparır. Ona görə də üzrlü sanki WhatsApp-la hamı ilə əlaqə qurmağa, yəni vacib olmayınca, yəni incimeyin. Əgər vacibdirsə də Instagram-da bizim Instagram səhifəmizə keçib direktə yaza bilərsiniz ki, yəni vacibdir. Yəni nömrə verin ki, sizdən əlaqə saxlayır. Onda hə, biz əlaqə saxlayıb danışa bilərik sizinlə. Bir adam bayaqdan yazır. Günlər İsmail ağa. Validan adam qurban olur. Qurbanı qoyun olsun. Soruşun, Qarabağ blogunun başa salsın da çox xahiş edirəm. Qarabağ blogunu biz pişirmişik, videomuzda da var. Biz belə elədik də, aşqaranın soğanını qızartdıq, onun içinə gedən ədvəları, əriyi, alçanı, kişmişi, hamısını o soğanla bərabər biz qovurduq. Sonra toyuğun biz bir tərəfini qızartdıq, sonra o düzəltdiyimiz aşqara deyirik də, onun biz soğan qarışığı olan qarışığımızın yarısını, toyuqların iki dənə toyuq elədik biz. İçərisinə doldurduq, yarısını saxladıq süfrəyə ayrı qoymaq üçün. Sonra o qızarmayan tərəfini qoyduq qazanın. Əgər qazanınız böyük olarsa, biz yarısına... Qoy Seymur elə bilinki versin, baxsınlar da. Biz yarısına indi xarş eləyib, eyb yoxdur. Yarısına qazmaq elədik, yarısına da töyüqları o qızarmayan tərəfini qoyduq. Sonra aşımızı dəmlədik, onu şüb... Qarabağ elədik də... Tövbe olur Qarabağ blogunun şeyi. Tövbe olur da pütöv elədik deyirəm. Tövbe olsun. Yox, pütöv içinə doldur. Bax, ben ne deyirəm? Deyirəm ki, bir tərəfini qızartdıq, içini də o soğan qarışıqla doldurduq yarısını. Qızarmayan tərəfini qoyduq qazanın içində. Onu hətta. Aşımızı dəmlədik, marlı da, təmiz marlı da tövüşdük, onun üzərinə qoyduq. Orada elə bir dəm aldıqca həm düyü dəm aldı, həm də töyüğümüz tam pişdi. Əgər qazanınız böyük olarsa da yarısına qazmaq edin, yarısına töyüğü qoyun. Balaca olarsa da töyüqləri qoyun yalnız. Burada mən bir şeyə qeyd edeyim, dəyərli izləyicilər, resepti burada sözlə xahiş edib soruşmayasınız. Çünki hər adama belə resept danışsaq, yəni digər izləyicilərimizin sualları qalar hamısı. Validan adı məcburən sizi incitməmək üçün ona cavab verir. Qaldı ki, kanalımızda var videosu, axtarıb tapa bilməsəz, ən asan yolunu deyirəm. Hansısa da yeməyin reseptini axtarmaq üçün bizim kanalımızda, deyək ki, Qarabağ plovu axtarırsınızsa da yazsınız Qarabağ plovu, qabana yazsınız mətbəx reseptləri. Və salam, bizə aid olan Qarabağ plovu 5 dənə varsa da 5-də çıxacaq o da sizin qabağınıza. Əgər axtarırsa da, deyək ki, paxlava, qabağına yazsınız mətbəx reseptləri paxlava. Dərhal orada paxlava çıxacaq. Yəni bizim reseptlər çıxacaq. Yəni belə axtarış edə bilərsiniz. Yəni da ki, bizim kanalımıza video bölməsinə girib orada vərəqləyib tapa bilərsiniz. Mədinə Əliyeva yazır ki, o qədər tortu kim yedi? Orada tort deyəndə harasa 10 kiloya yaxın, 10 kilodan bəlkə də artıq olardı, əsi olardı, marçipan var idi. Hansı ki, biz figuru düzətmək üçün elədik. Əslində, o marçipan olmamalı idi, o şəqalatdan olmalı idi. Biz o proyekti ərziyə gətirmək üçün ki, yəni biz bunu bacarırıqmı, bacarmırıqmı, marçipandan elədik. Çünki marçipan şəqalata baxanda ucuzdur. Şəqalatın kilosu ən yaxşı şəqalatda, yəni onu düzətmək üçün 5 şəqalat 10 manat, 12 manatdır, amma marçipan 4 manatdır. Ona görə də biz qərar verdik ki, çinin maketlə yığaq və üzrünü marçipanla yığaq. Tortdakın orada biskvit idi, 4 dənə korj idi, o korjları da kim demək olar ki, ikisi yedib, ikisi qalırdı. Qövbədə biz vəzimiz də yazmışdı ki, ətə mayonez tökürük. Nigar Kərimova yazdı ki, günü qızım, niyə kefin yoxdur? Arada özünüz əli yandır. Çox sağ ol, Allah köməyiniz olsun anam. Yox, keçir var, yenə deyirəm ki, artıq mən bir həftədir ki, çox möküm ağrıyıram. Səsimdən də hiss olur dostlar. Dünən
bütün günü üzülü sayın yatmışam. Hiç ayağa kalka bilmemişim. Niye zahilendin? Ola bilsin onlandı. Ha, çorba hazır oluyor. Artık etin suyu çekilir. Şimdi buna yağ vururum. Yağı da kimin keyfi necə istəyir olur elə bura da. Çox da vura bilər, az da vura bilər. Ağız dadım. Sivriş nəyə masla daba bilən papkusu. Если вам вы не кушаете очень сильно маслины, вот надо мало добавить. Masel Kuriye, Sami kardeş okumuş, siz okuyun. Nasıl olmasa Aysel bu kardeş. Günev kanıma salam. Salam bacım. Kimdi o? Aysel Kuriyeva. Aysel Kuriyeva, salam bacım. İncim arkadaşlar. Ola bilsin, çok, reyler çoktu, ola bilsin gözden yayınır. Sami Mami Kuriye. Sağ olsun, Allah çok insan. Öpürəm bacı, öpürəm Samir Məmmədov. Çox sağ olun. Mən də Samir Məmmədov. Hə, toyuğu, əti bu formada. Deməli, bunu nəyə elədin? Əti diddin, sonra mayonezdən qarışdırdın. Mayonezdən qarışdırdım, duz vurdum. Duz vurdum. Üstünde saçaklamağı ne değil de yok. Короче, мясо перемешал она с майонезом, добавила соль и вот так собирает салат, форму салата. Rusya'dan Hamiye ve Valdemar'a salam söylüyor. Nurhan'a İsa'ya. Dünyanın her yerine, her bir ülkeye, biz izleyenlere çoklu kucak dolusu salam gönderdik. Liliana Castillo, I love bien grandma size her family stories. Sen salamlıyor harici. Добавляем лук. Buranı göstersen. Ev toyuğu. Kent çok bastı yerlerde. Yelena Binyaminova. Dobry vechor iz Moskvy. Samaya luchshaya strana. Spasibo vam ogromnoye. Bir, iki. Salam necəsiz? Tortu görmək istəyirəm mən də. İndi. Tortu dağıtmışıq dostlar. Tortun... Yəni çöldə durmalı deyil. Amma maket həyətdədir. İnşallah Samir çıxıb göstərəm maket. Biskviti qurtarıbdı, bir dənə maket qalıbdı. Yəni yeyib qurtarmamışıq, yığmışıq. Yığmışıq da, yəni çöldə xarab olaraq mı? Dünənki tort heç xoşuma gəlmədi. Hərəkət, bərəkətlə oynamaq olmaz. Günah. Çox sağ ol, Allah köməyiniz olsun. Gələn dəfə daşdan düzəldəyik. Ne diyeyim? Gipsten yalarım ben lazım. Elim üşüdü. Ben bunu şey koysam olar. Sen bu belki sen biraz kömbelesen sıkmaya kolumu vardı aslında. Göstermeye lazım bak, proses gelir. Bileğim de ağrıyor bu günleri.
Değerli izleyiciler, ağaçlar basılmışıq, əkinlə məşğul olmuşuq. Ona görə də çox yorulmuşam, üzrünü sayın, biraz qoyacağım onun ştativi. Hal-hazırda bir slogan göstərdirəm. Günel deməli, ət didməsinin üstündən mayonezlə qarışdırıb, buzlayıb, qaba yığdı, sonra xiyarı, duzlu xiyarı xada-xada doğrayıb, üstündən bir zərgə getdi, sonra mayonez tökdü. Və ardıncını tamam edəcəklər, düzdür? Yox, ardıncı yox. Hə, indi qoz olacaq da. Yox. Elif Özdəmir, Danimarkadan özəlliklə teyzəmə salamlar. Allah uzun ömrünü versin, inşallah. Öpürəm hamınızı. Danimarkaya buradan qucaq dolusu salamlar. Salam, Elif. Mi masoko gomes o ipoto tarde peki aki onde u ne diyor ya Allah neyse sual verirdi sualını okuyan var değerli izleyiciler xahiş edelim kim yiyirse de bəxtin değilse mi biz işte rəylər çox çatdıra bilmirik. Sıfırtman əvəz etdirdi. Kənd çorpası. Kənd soğanı. Lən nəhərə yağ çatılır. Mazira, mazira. Valide ama siz mənim maniyesiniz. Doyumda olursunuz. Amirə, mazira. Kim lan? Nazira, mazira. Nazira. Nazira, mazira. Kimden olursunuz deyir? Aynen. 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 Sen bunu göster. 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 Seyyara Eleşber Ağa. Seymur kardeş. Maşallah. Bir tane mesaj katırmışsın. Hamısını okuyursan. Kimden olursunuz deyir toyda? Aynen. Ne değil mi? Dostlar, yorkadan keçirirəm pendiri. Pendiri besti deyən kimi. Maşallah, özlərinə elə ad qoyurlar. Yəni, Selam Sabiye, Selam Sabiye, Fərizə Rızaeva, Samir, Samir, qapını örtdün mü? Külək rəndadır. Niye bizim gözümüzde açmıyor sizin için açmıyor? Hazir ve Könül, Sami Gardan, araslarınız keyifli olsun, meyveli olsun. Çok sağ olun. Bugün biraz böyle yavaşlar aldık. Tez yetişsin. Çünkü burada torpaq zayıftır diye biraz avas gelmiyor. İnşallah ki biter hamısı. Seymura, Sandra, Valide, Anaya, Güne, Bacı'ya salamlar.
Çok sağ olun. Bizden de salam olsun sizlere. Allah sizleri korusun. Amin. Orhan Aslanov, vayda ana gelin kaynanın nasibetinden necə bağışlısa bir çəkilişdə hələ onun təsirindən çıxmamışam. Nə qarı? Öl nəsiyyət verin də. Müsal Hüseyin ola. O vaxtlar haradasa 93-94-cü məşhur bir şimiyyət var idi. Adını topuq motuq deyirdilər. Bəlkə reseptini biləsiniz. Vallahi hiç birinci seferdi ki o Şəkinli Instagram səhifəmizə bəlkə də ola bilsin siz tərəfdə o addı, biz tərəfdə bir başqa addı. Şəkiniz Instagram səhifəmizə atın, direktə, baxaq. Ola bilər hər bölgənin bir addı. Üzərimə postur görəmiz var. Hə, olar. Теперь она добавляет сверху орех измельченный. Cümay Babayeva, ne salatı hazırlayırsınız? Salatın adını bilmirəm. Ama hazırlayıram. Özümden ideya düzeltmişəm dedim. İnşallah ki hoşunuza gələr. Mən deyirəm adını ətli qozlu salat qoyarım. Yani içerisinde et, koz var. Nagine Silva. Hola. Como bom bonito do Azerbaijão na boa. Rade Brasil assistindo a culinária maravilhosa. İranlı bir izleyicim var dostlar. Parabéns a todos. Recoço. WhatsApp'ta danışırıq. İranlıdır əsli, amma özü İngiltərədə yaşayır. Rahilə xanım, öpürəm Rahilə xanım. Çox gözəl xanımdır, o mənə çox dəstəkdir. Allah onu var eləsin. Yoldaşı da, özü də, qızı da Allah onları saxlasın. Hətta mənə deyir ki, Röyalı göndər, mənim yanımda oxusun. Allah ona kömək olsun. Allah onun canını sağ olsun. Validə xala, məni 96-cı ildə zaman əmik ilə qaldırmışdılar. Şəmkirdən nəzirin gəldiyə. Aygün. Aygün deyil ki, nədir? Nazirə Mazirə. Hə, hə. Nazirə. Düz deyir. Adı Aygün olmalıdır. Oğlunun da adı Elnur. Biz deyir, hə, biz o toyda iştirak eləmişik. İndi yadıma düşdü. Teranə Basova, əllərinin sağlığı zəhmət olun. Zəhmət çəkirsiniz. İstində oxuyanda çox gülürəm. Yaxşı insansınız. Bazardımı qədər əzməyimizi incitmirik. Bütün qazlar bizim üçün dəyərlidir. Və biz istəyirik ki, Azərbaycan mətbəxini bütün xarici devlətlər, dünya tanısın hamısı ki, Azərbaycan mədəniyyəti, Azərbaycan mətbəxi, bütün dünya bilsin ki, Azərbaycanın çox zəhmətli bir mətbəxi var. Nə yağını istifadə edirsiniz? Nağlı tortu. Nağlı İsmail. Hə, onu hazırlayacağım, bax onu... Nə tortu? Nağlı. Nağlı, hə, hə, hə. Sıkaf qadını var o vaxta. İstədim mən deyəm. Çünki o başqa tort. Tarlan Məmmədov. Bu vaxtın köhnə illərin tortları dolardı. 80-ci, 90-cı illərdi. İndiki deyildi başqa tortu. Hə, Nağın tortu, sonra Abşerin tortu. O vaxtlar elə tortlar modlaydı.
Kararlı Mehmet olay. Güneye bazı sabah Allah göster rayonu giden de güzel anamıza bizden ilek de olsun salam söyleyin. Çok sağ olun. Nafile Macera. Salam. Teşekkür ederim. Salam. Gönderen emlerimiz, dillerimiz var. Sabah gidiyorum ve anamı ziyaret edeyim. Hal hazırda o da bizi izleyir ve birinin salamı eşidir. Öpürüm anamın ellerine. Valideynlere rahmet eylesin, kalanlara can sağlığı versin. Esmir İskenderoğlu, bütün tanışlara, doğumlara. Tüm tanışlara, konulara, komşulara deyirəm, sizin sayfaya adını yoksunlar, her zaman edersinler. Çünkü siz buna layıksız zannetmek için alın. Tamam, çok sağ ol. Öpürəm bacım, ellerinden gözlerim. Teşekkür ederim, var olasın. Hava sizleri korusun. Teper очень важный момент. На это çığırtma. То есть это çığırtma, это крик. Я хочу объяснить на русском языке. На английском, к сожалению, я не знаю. Я хочу объяснить на русском языке. Чыгыртма – это крик. Цыгырмах – это кричать. Типа мы курицу вставляем туда, на масло. Когда он жарится, он начинает кричать. Вот это как-то его называли в старые времена. Когда кричит курица, обжарки, и туда добавляем яйцо. Сборщик, деревянное яйцо, томатное яйцо, и крик останавливается. Вот так объясняет, видимо, не знаю. И я прав, не прав, но так я слышал тоже. Теперь она, мама там смешивает яйцо домашнее, будет добавлять сверху этого цыгыртма. Цыгыртма. Эстеумус, эстеумус мясо. Яйцо уже готово. Yemeğimiz hazırdı. Ona göre gazın kodunu biraz aşağı indirelim. Yumurtamızı əlavə edirəm. Qoy, süfrəyə qoyanda əlavə edirsən. Hə. Turşu zaten şey bulmuş olar. Keçirin mi? Zaman bayram olsun. Salam zaman da ayırtarsın. Keyfin alın canın başına. Nete gittin o yana. Çattın. Yaxşısa. Stand up. Gittiler rayonalar. Hmm. Yaxşı yok.
Ben salam deyirəm hamısına, bütün qardaşlarıma, bazımgilə, bazım uşaqlarına, qardaşım uşaqlarına, doğulduğum boya başa çatdığımız Şəmkir rayonu Düyərli kəndinə, hal-hazırda yaşadığımız Kür qəsəbəsinə hamıya salam deyirəm. Ürəkdə olsun. Muhammədi Raba, bu yaşlı büyük kadına özel bir selam. Çok sağ ol. Möbren. Ona uzun bir ömür ve bol sağlık diliyoruz. Çok sağ ol. Bu İran'dan şimdi tercüme etkiler. Nigar Əliyeva, hər canlıda sizə yazıram, amma heç birini oxumursunuz. Oxuyuruq Nigar xanım, amma Zülü sahim, valla rəylər çoxdur deyə çatdıra bilmirik. Samir qardaş, siz ancaq Rusiyadan, dildən, xarici dildə yazanları oxuyun. Seymur qardaş da ancaq Azərbaycan yazanları. Xoşdur. Aslında Rus dilinde okuyabilirim, İngiliz dilinde bazı sözler anlayırım ama kaydı bunu diyebilmirim. İnşallah ki çalışarak onu da öğrenir. Çünkü bizim məqsədimiz Azərbaycan mətbəxini dünya tanıtmaqdır. Heç kim bizim mətbəxi uğramasın, bilsin ki bu hakikaten de Azərbaycan mətbəxinin yeməkləridir. Bəlkə məlum. Aslında bir çox yeməklər əsasən şirniyyatlar, şirniyyatlar, tortlar, məsələn donmalıdır, qalmalıdır. Çox olmasa da biraz görürəm. Təqdimat üçün indi məcburən izləyicilər yormamaq üçün görsədir ki, yəni bu axırda bax belə bir gözəl bir torta oxşayan dallı bir yeməyə çevrilir. Это русский, наши русские подписчики спрашивают, как называется салат. Это салат, она сама придумала. Мы пока имя не поставили, как называется. Ну, можно называть ее салат с мясом и с орехом. Sen hoş geldin ha. Aha, Zehra da geldi. Ne öğrenmişsin Zehra? Buradan iyi harici lezzetlerini izleyirler sen. Sen de onlara hello de. İngilizce. Hello de. How are you? Buyurun onlara. Özünü de görüyorum. Onlara salamla. Yani salam ne dersiniz? Siz de. Hello. How are you? Некрасиво звучается. Да. Hello. Ay, sağ ol. De görüm. Elinle de verelim. Möhkem de işitsinler. Möhkem. Maman tıkıldattı da işitmedi. Senin neçe yaşın var? Yo, maman tıkıldattı da işitmedi. Çok güzel gitti. Ha, bugün ne öğrenmiştin? Onları uluz almıştın. He? Ne öğrenmiştin? 12 tane. 15 tane. 15 tane bu kadar güzel görünür. Adam ekrana elini atıp götürüp yemek istiyor. Ya bana alıp göz hakkınızı halal edeyim. Çok sağ olun. Validen veya salamlar. Denize salam deseniz sevinirim. Denize buradan uzak olsun salam deyiriz. Öpürük denizi, balamızı.
Öptük. Bugün dostlar mangal salatı hazırlamıştı. Sen bir yerde okuyorsun. Yok hayır, ancak ayrı mektepte okuyoruz bizim sınıfımızda. He, sizin sınıfınızda ayrı mektepte okuyor. Kur'an mektebinde ayrı sınıfta. Ayrı sınıfta okuyor değil mi? He, bildim. Yumurtanı vururlar. He, yumurtanı vursan. Murat, Murat, salam aleyküm Samir. Ya Kuvvetleri Ayrıca Rukiyel'la Gerbin İskaya Rayon. Azade Gasanova, часто вытираешь стол, наверное, привычка. Стол тесте силерсен, явин кин бердишти. Сол олур, элимден төкүлөндөр олур. Үзлөздө сен gözlüleri, diğer öncesinde örgenmişti diye yapsam desin göre. Baş üstü. Atası yaş derim. Hamına bezden öperim. Beyatımı istemirdin mi? Gülmeyeli de Zehra. Ha dedi lan incelerde sen gözlüler de dedi. Ne öğrenmiştin büyüğü? What is your name? What is your name? Sen matza da. My name? Sualına cevap verdi. What is your name? Sen matza. Sen cevap verdi. My name is? My name is Zehra. Ama şimdi işte. Nasıl buldun? Her şeyi çok güzel. Ne var ayı? Zehra'nın Kuba'dan çok öpürüş. Hay Allah'ım. Ne? Zehra? Yine biz de sen öpürüş. Ha, zaman bayramı. Samir. Yerliğe ne vakit geleceksin? Seymur, necesin? Sağ ol zamanları, sağ ol. İnşallah, Allah kısmet eylesin. Biraz başımız karışıktı. Allah kısmet eylesin, inşallah. Ev işleri kurtarılabilirsin. İlkin günü çırpmaya biraz sarı kök vurur, rengi yürek açmır. Güzel Zehra, Allah seni korusun. Salam olsun bütün aileye. Görsene amca salam. Aleyküm selam. Hamiye salam. Sen de salam, bir de amca. Hamın akşamı hayırlı olsun. Arzu Abdullah Celilova, Samir, haş edilik Rus dilinde tercüme etmeyin. Ne olar? Ne kadar yanlışlık edirsen, haizden izleyerek, na prosto stıdına, bizim için çok utançtır. Arzu Abdüzcalıova, bunun neyi utançtır? Ben eğer heç bir mektep kurtarmadan, Rus dilinde bunu izah edilirimse de, bunun neyi utançtır? Ve biz Azerbaycan mətbəxini izah eləmək istəyirik. Ve insanlar da orada Rus dilinde de bizi anlayırlar, başa düşürürler ki, ne deyirik? Bu yani... Utans neye deyirsiniz siz? Ben burada neye qeyd edeyim? Hatta bir harici insan, İngiliz dili, Rus dili insan bizim dilimizde iki kelime deyende şirin gelir bize. Bu neye utansdır? Yani utans siz neyi nezere tuttunuz? Ne yazır? Seyahat çıkarma. Desen bedene benden SMS'ler okuyanda həmin SMS'i tapıb okuyuram ki görüm mənim SMS'imin hansı SMS'dən sonra gələcək. Səhri git qaqalarını çağır gəlsin yemək istəyirəm. Leyla Cəfərova git. Bir dənə pomidor doğrayın, biraz da sarı kök tökün, gözəl dadlı olur. Vera Luisa. Greetings from Brazil.
Елена Биньяминова. Поздравить, пожалуйста, мою дочку Едину с днем Едину. Едину, с днем рождения из Москвы, мы вас любим. Мы поздравляем Едину с днем рождения. Спасибо вам огромное. Вы очень, Самир, вы очень хороший разговариваете на русском языке. Ama biz lazımız diyelim, ton veriyorsun. Ruslar beğenir, Ruslar beğenir. Bizim şey, bazı insanlar beğenir. Burada yani anlayışlı davranmak ki, ben videonun başında da... Sensiz danışabilirsin. Ben videonun başında da izah ederdim ki, ben hiçbir Rus dil mektebini kurtarmamışım. Hatta mektebde de İngiliz dilini kesmişik biz. İngiliz dilinde de bir, iki yıl böyle bizim yani derslerimiz olurdu. Sonra İngiliz dilinde dayandırılıktı bizde. Hansı ki o Sovet devrinin dəyişən vaxtlarına, bu vaxtlarına düşmüşdü. Mən bu Rus dilini slavar almışam kitab. Həvəsim olduğuna görə, Rusiyada yaşadığıma görə slavardan öyrənmişəm. Yəni bu utanc verici siz nəyə deyirsiniz mən bilmirəm. Yəni ola bilər, hətta mən öz danışığımda belə test danışıram, yəni öz dilimizdə də hətta hərflərin bəzilərini, bəzilərini olur ki, itirirəm. Bu Rus dilində də həmin şey alırlar. Yəni, valla mən 25 il Rusiyada yaşamışam. Mənim yanıma gələn müştərilər, mən avtomobil ustasıyam, mənim yanıma gələn müştərilər çox bəyənirlər ki, siz hansı məktəbi qurtarırsınız? Burada da yazır ki, biri, Samir, ты все правильно говоришь, здесь ничего стыдного нету. Düzdür, да? Правильно, стыдного ничего здесь нету. Стыдно тогда будет, стыдно когда будет, тогда я не буду то, что знаю, не буду разговаривать. И тогда будет стыдно. Заман байрамы. Хаш едирим сизин перешкаларыңыз олан Мехин. Мехинле бұрада салам дейді. Мехинле мұрады бұдан өпірік. Өпірім. Мехинде о алагөз мехини, бұда мұрат балам. Элсабет Соти. Бонжор. А во ваус таус е тоутес. Ем коре уне беле. Рецепте гуе воус. Не знам не дейте сега. Аха, че много ем мали. Елизабет. Бонжур, Елизабет, бонжур. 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 Франсуз дейте ме, дейте. Günün hara getdi? Gəlir. Real sağ ol. Hə, real sağ ol. Samir, sən çox fikir vermə. Danışın, bildiyinin kimi danışın. Ağdam, ağdam yazır ki, validana bir gün təndir çörəyi bişirir. İnşallah ki, bizim təndir validi bilirsiniz köyünə. O, maliyyəti törədə söhdük. Bir dənə təndir tikəcək, evin təmirinə görə qalıbdır. İnşallah günəyinin qəşək planları var. Təndir, kürə çörəyi bişirməyə. Allahın kümək ilə onu ərzəyə gəlirək. Tərlan Məhmədov. Yazmışam, yenə də yazıram. Günəy bacıya deyin ki, rayona gedəndə gözəl anasına bizdən çoxlu salam söyləsin. Çox sağ olun. Sağ olun. Allah var eləsin sizləri. Burada gəlir. Ay şəkərim, atasın mələk, bir tanəsi, elə... Melisiyə salam. Melisiyə salam. Bu arada rayondakı mələklərimi də öpürəm. Azər balamı, mələyi, Yusifi, Əli balamı, Elgün balamı, hamısını öpürəm. Allah bütün mələkləri sağ eləsin. Allah bütün balaları sağ eləsin. Ruslan İmanəliyev. Ay əmi, mənim də rəylərimi oxuyun da. Bax, oxudum. Ay bala, oxudum, bax. Bu, siz pranlən qalaritim. Üçün, bu, siz dinləm. Mədə. Aşam, xeyr validanı, əlinizdə öpürəm. Çox sağ olun, Qazan xanım. Samir Əhsanova, Samir qalış yadıqlarını yapmaq. Valla, bazı rəylər çox deyə çatdıra bilmirəm. Baxın,
minlərlərlə gəldi. Bir-bir hamısı oxumalıyam, cavab verməliyəm. Ona görə də əgər salamlaşmazsa da özümü sayam, salam hamıya ümumi salam göndəririk bütün bölgələrimizə, bütün rayonlarımıza. Rusiyadan bizi izləyən bizim izləyicilərimizə hamısına təşəkkür salam göndəririk. Ama kiminsə sual varsa da mətbaxa aid buyruq verə bilərsiniz. Игра, игра. Самир, пожалуйста, на русском перевод не делайте. Она некрасиво звучится. Ну, вы сможете объяснить, почему озвучивается плохо, некрасиво? Я же объяснил, я не учился на русском школе, я не учился в каком-то институте. Я просто самоучка, словаря учился. Я хочу объяснить, хочу выяснить, что здесь происходит. Наши подписчики, которые на русском языке на нас смотрят, хотя бы как-то я объясняю, что вот, что готовим, что добавляем. Это плохо разве? Релони Сатуран. Zərifə Salmanova, Allahın salamı olsun sizə. Sizi daim izləyik, qubaliyam, konditerəm, amma yenə də təzə nələr sevirəm. Allah yaxşı, Allah köməyiniz olsun. Dilara Həmzəyevə, biz çıxırtmaya biraz limon sıxırıq, çox ləzzətli olur. Biz de getiririz, kartona bakın orada limon. Ben qeyd eləmək istəyirəm ki, hər bölgədə bizlər xoşlayan sırıtmanı. Biri nar vurur, biri limon vurur, biri pomidor da xoşlayır. Düz deyirlər, mən pomidor alayım, Rusiyada görürüm ki, Gəncə zonasından pomidor da xoşlayır. Pomidorla çıxırtma olandır, başqa yeməkdir. Limonla olan çıxırtma olandır, başqa yeməkdir. Biz gözümüz açanda dedəbəbə gözümüz açıb görmüşük ki, yumurta ilə yox. Pomidorla soğan. Ama bu Bakı zonası deyəsən, mən bilərəm Bakı zonası belə. Biz Pomidor var idi, Gəncəli Pomidor. O bak, pomidorla eləyirdi şeylə. O da bir şeydi, yox, pomidorla eləyirdi. Pomidor, biz indi gözümüz açanda pomidorla eləyirdi. Pomidorla eləyirdi. Ama bu Bakı zonası, indi biz mətbaq kanalı olarak ona görə paylaşırıq ki, Nəzimətdin Qaracayev, kənd çorbasına nar, soğan, şəbalıq vurub pişirəndə də yalanlar. Pişirmişəm, onu keçən videolarımızın birində dediyinizi pişirəm. Yəsən o göy çay zonasının yeməyidir, yəsən. Saramir Orralis, Fortier. Ki, hora es aya. Aya getmək istəmək. Rişad Səlimov, Samir salam, maşallah, hər dili semişka kimi çıxılayırsan. Səninki Allah vericisidir, üzərlik yandır. Sağ ol. Allah kömək olsun. Yanlar ayı var. Samir Bey. Dostlar, tərifləmək kimi olmasın, Samir elə bir şey yoxdur ki, onunla maraqlanmasın. Эльнара Алиева, Самир Бей, передайте, пожалуйста, Гюнил Джан от меня большой привет. Эльнара Алиева за привет передает Вектюндер. Салам, Мушфик Асанов, я сізі нече кино вақтына излейрам, ама рейм оқума. Салам, Аллах көмей олсун. İlxamə Rəqimova, Seymur, çox sağ olun, mənə cavab verərsən. Allah saxlasın sizi, çox sağ olun. Seymur, təkrarlar oxumadı, o bu səhərdə rəylərini səhərdə. Təkrar deyil, axı, mən üçün əyaqdan oxumadı. Yox, onun rəylərini oxuyursan, təzdən deyək ki, təşəkkür edirəm də, yəni onu təkrar oxumadı. Ki, yəni o bir rəylərini rəylərini oxuyamadı. Çünki rəy çoxdur, yədindən çoxdur, dəyərli izləyəcək, valla incimi. Bacarıq ki, hamının rəylərini oxuyaq, soyanın sualları oxuyuruq, yəni
Bir de fikirleri okuyoruz. Salamlaşmanı hamı yani salamlayırıq. Sen privet dayı, kutu privet pijit. Kutu vapros zadayı, zadayı mı? Ay, çayın dayı vapros. Murat, Murat'a salam deyim ha. Rus'tu. Salam aleyküm de. Salam aleyküm. Murat. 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 Gülseren kızı, kızgın, çelik. Yemeklerimiz çok çeşit kimi zevkle pişiriyorsunuz. Afiyet olsun. Afiyet yesin. Sofranız bereketli olsun. Zehra canım. Çok sağ olun. Allah razı olsun. Göz hakkınızı halal edin. Елена Беньяминова, мы из Москвы, вас очень любим, смотрим, поздравьте мою дочку с днем рождения. Дочка просит Гюнелу. А как зовут дочку? Гюнел Дертар Селесен. Поздравляю. Поздравляю, да? Адына. Поздравляю дочку, да, на все, да? Поздравляю вашу дочку, да, на все. Поздравляю. Ваши дочки. Ваши дочки. Тебе кейда. Тогда мы здесь Мурат Тадашев. Салам алейкум, Самир. Я привет передаю из Рукелья, Терпенского района. Это был байрам. Привет, Мурат. Рыл дейме емшем, емре. Терс Hazırlıqdan gəlir bu dərsi var. Gəlin Ramil oturur süpürəyə. Ramil oturun görə. Gətir, oxuyun Samir elə. Bugün yüngül elədik. Arzu Abzalilova, Zalilova, heç bir mətbəxlə məşğul olan blogerlər tərcümə etmir, baxmayaraq ki, rus dilini çıtlayırlar. Əgər belə geçsə, çox izləyici itirəcəksiniz, mən şoktayım. Niyə şoktasınız? Mən izah edə bilərsiniz. Allah köməyiniz olsun, dostlar. Allah canınızı sağlasın. Nədir? Salatımı kəs, gülüm. Hansısa dili bilməmək və onu yansıyarak izah eləmək, yəni ayıplıqdır, biabırçılıqdır. Nə vaxtdan oldu? Belə izah yazsınlar da, nə vaxtdan biabırçılıq oldu? Əhsənin Nəbiyeva, salam. Salam dostlar. Salim Orolov. Nə yazıyım, bilir ki, Samir? Forte Bukros. Ana yaxın. Amin, gəl otur, qədəm. Zəhrə Kros. Ola, ola, mi, Nombre, nombre es Nankyur. Porter yeme encante videos. Bu onu çok güzeldi, beğenirler. Portugalya. Ruhiye Kasımova. Rus bala, benim karşımın da kızının adı Zehra'dı. Allah sağlasın, Allah var edersin. Yegane Hatvergiyeva. Akşamınız xeyir, gözəl ailə, mehriban qayğıkeş, ana, validana, gözəl bacı Günel. Allah sağla, üzünüzü bol, dərdim sizin çəkdiyiniz bu gözəl əziyyətin nəzərdə saxlasın. Amin. Çox sağ olun. Görününcə darxırıq. Çox sağ olun, Yegane xanım. Öpürəm sizləri, Allah sizləri var edəsin. Fazil İbayev. Mənim əvəzimdə zəhrəni öpün. Xaiş edirəm, yazan Dilafədir. Niye böyle cevap sattı? Telefon ise yoldaşımın adıyladır. Dilafət xanım öpürəm sizi. Allah sizi var eləsin. Ağzınız şirin olsun. Vlog vlog. Salam Zəhrəcan. Çox sağ olun. Hacıyev və Könül. Allah halal olsun. Samir, Seymur qardaşlar. Əhsən sizlərə. Ailə ümumiyyətlə qoçaq təşəkkür edirəm. Könül xanım. Səyarə Ələkbərova. Zəhrə çox şirin qızdı. Çox elə bir bala. Çox elə bir şəkər çox olub da ona görə şirin elə bir bala düşübdür. Təşəkkür edirəm, var olasınız. Gözəllik, gözəllik. Nə pişirirsiniz? Çığırtma, toyuq çığırtması. Birləkin, salatalı salamışı dostlar. Gözəllik, yox. Məhəmməd Rəbah.
Bu sevimli küçük kıza merhaba. Teşekkür edilen. İranlandı o. Tercüme yapıyorum ben. Müsaade İskenderova. Salam, biz de Moskova'da yaşayırız. Çok güzel de tereffüs edirlər. Ne olsun ki bir iki söz düzgün demir. Burada sizin iştaha istifna olunması ne var ki? Bizim için əksine fəxirdir. Əsas odur ki, herkes başa düşür. Çok sağ olun, teşekkür ederim. Çok sağ olun, İskenderova. Anar Dadaşova, Zəhranı Kuba'dan çok öpürük. Teşekkür ederim, ağzınız şirin olsun. Zaman bayramı ol. Samir Düyerliye ne vaxt geleceksiniz? Bu arada okumuşdunuz ha? Geç for akşam akşam yeni pişirirsiniz. Allah köməyiniz olsun. Ne bileyim valla kanal. Bilirsiniz ki bu mətbəx kanalıdır ona görə. İlham İskenderova, Samir qardaş, zəhmət olmasa güneş salatı hazırlayanda yaxından çəkin. Çok istesin yapmıyor. Allah sizi güldürsün. Teşekkür ederim. Es yazıp Şebnem Sadıkova. Güzel Zehra. Allah seni korusun. Salam olsun bütün aileye. Teşekkür ederim. Mehmet Kanat. Güney Batı. ATV kanalında hayırlı dostum yemek verilişi olacak. Sizi orada görmek istedim. Atam koyarken ben de şey okuyorum. Çok sağ olun bacı yönettiğiniz için. Gözellik gözellik. Bunlar niye evlerini çekir? Böyle orada çarpma. Reşat salam olsun güzel kanalım. Teşekkür ederim. Çok sağ olun. Rıza Novruzova çok sağ olun. Samimisiz. Samimisiz. Sesinizi eşittir. Zehra Bağanın kollarını yıldız yüzünden. Ortasından koyun. Ağdamağdan bizim adetlerimizden çırtmanı yumurtayla pişirmek var. Laf yaxşı. Selena Aliyeva. Maşallah Zehra Bağla. Kladır, bəxtidir, gözü, özü kimi gözəl olsun. Çok sağ olun bütün balalarım. İnşallah Murad Dadaş, Dadaşıya privet, privet, babuşki. Privet. Elişak, Elisahabet, Sofil. İngilizce nesi yazdık? Elisabet Soti. Kroos. Biz sos, avuz, toz, et. Bunu okumuş değil mi? Ha. Anam, tazeden başlayayım. Oğlanımız okumuştu. Hakan Hakayi. Validen siz güzel zahmetkeş anasınız. Allah ömrünüz uzun versin. Çok sağ olun, var olun. Allah sizleri korusun. Beylagan salam, oradan oradan salam deyin. Teşekkür ederim. Oradan Murad'a salam deyin. Öpürük Murad'a salam deyirik. Şəhla Həsənova, işiniz irəli, gözəl insanlar, təşəkkür edirik. Aynur Məmmədliyev, Zəhram. Allah sizi qorusun. Rita Likliklilam. Nə yazıb? For cooking this evening's. Hello, fucking anything. Yerken, ne güzel bir şey dedi. Yeni win ve yazılır. Tablo bir şey. Vitamin ve kalein. Can be watching you from New York. Size New York'tan bağırır. Ve love you, Günel. Günel'i çok severim. You make so much. Ave some cakes. Cakes. Much love to your family. Ailenizi çok sevdiği, çok tatlı yemekler pişirsiniz. Öyle bir şey yaptım. Kusar Samsun, Kusar'dan salamlar. T
Fiyan Nazirin, salamlayıram gözəl ailə, əlləriniz var olsun, gözəl balalarınızı Allah korusun. Çox sağ olun, təşəkkür edirəm. Nariya Süleymanova salam, Mühət Kərimova salam, təşəkkür edirəm. Toma Mifeyli, Valdə Bazısı, səbir diləyirəm, çox sağ olun. Sərdar Hüseynova, salam, ey gözəl insanlar, yazan Gölçə xanımca, mənim gözəl bacım yenə nə dadlı yeməkdə hazırlayıb. Xalamla birlikdə Zəhramızı öpür, kızımla dünyədə. Mən oxuyum, siz özünüz çəkin, çox başlayıram. Sən çəkin, sən özün çəkin. Bu ince qutaracaq veriş, hamı dünyayı kimi çəkmişsiniz. Siz izləyirəm Zəhrə qızım, Gölçə xalaya salam. Zəhrə deyil, Gölçə xalaya zəhrə salam deyil. Deyin, Gölçə xala, salam. Gölçə xala, salam. Deyin, Gölçə xala, salam. Gölçə xala, salam. Buna baxın. Salam sənə də köyəli. Səyərə Əkbar olay. Desən, bir dənə mənəm sizə SMS-ləri oxuyanda həmin SMS-i tapıb oxuyaram ki, görün mənim SMS-im hansı SMS-i. Sonra gələcək. Oo, hazırsınız. Anara, Dadaşova, qızım dərs edə Zəhrəyə baxır. Allah qorusun qızınızı. Güney Davudova, ay Samir qardaş, İngiliz dilini yaman şirindir. Çox sağ olun. Rəşad hərbçi ailəsinə salam olsun. Salam olsun hərbçi ailəsinə. Tixiti Atiz Forver. Yorumboyda salam olsun sizə, var olun. Çox sağ olun. Gözəllik, gözəllik. Siz nə edirsiniz? Bilmək olar, niyə evinizi video edirsiniz? Allah köməyiniz olsun. Ülviyyə Cavadova, salam gözə tərbiyyəli ailə, çox sağ olun. Məhəmməd Xant Asabirullah, gözünüz o göndərir. Təşəkkür edirəm. Nərmin Hətəmova, nənə sənə qurban olun Gəncədən. Təşəkkür edirəm. Müsailə İskəndarova, heç kimə fikir verməyin, çox gözəldir. Terevot edirsiniz, paxılıqdan elə deyirlə. Allah var versin. Rəvanə Alaskarova, Axşamın suya necəsiz, təşəkkür edirik. Rıza Rovzova, Samir İngiliz dilində Temüçka kimi. Bu olan üçün sevim oxumuşdur. Sara, haradan bəyəm oxuyum bəs? Bu çoxunu mən sevim oxumuşdur. Bunu? Mən də burdan yiyənləri oxuyam, mənim üçün çoxunu oxumuşdur. Hə. Rəzət Ayla Əliyeva. Qasımlarda salamlar olsun, olsun, təşəkkür edirik. Allah sizi qorusun, təşəkkür edirik. Sizlərlə baxam. Abdullah Zeynalova, axşamı sevgili bacı, Qubadan salamlayıram, təşəkkür edirəm bacım. İslam Allah verir, bizim şərtimizi oxumur. Can bacım, İslam Allah verir, öpürəm bacı. Ola bilsin gözdən yayılır, bax, indi qabağıma çıxdı oxudum. Diyovna. Buna mı var? Aa, bu da İngiliz dili sanır. Bu sen okuyun. Hangisinde? Yovna. Yovna Frat adı Frakasi. Yovna Frakasi. Bellissima familica e. Bellissima. Buona. Cucchiana. Ne? Cucchina. Un affertos. Saluto dos Sassari, Sardenga, Italia. Bellissimo. Hello. Əhməd Əliyev, niyə kanalımızda başlıqda açıqlama bölməsində və s. ana dilimizdə istifadə etmirsiniz ki? Ana dilindədir, dostlar. Bütün yazdıqlarımız ana dilindədir. Kimin ki telefonu, kompüteri hansı dildədirsə, bax, şəxsən mənim telefonum türkçədir. Bütün başlıqlar mənə türkçə gəlir. Ona görə Samirdə rus dilindədir, rusça gəlir. Kimin telefonu nə dildədirsə də o dildə gəlir. Bilmiyorum, bir dənə mən bir şey qeyd edeyim. Deməli, videonu biz paylaşanda Azərbaycan dilində yazırıq. Kimin telefonu türk dilindədir, ona türk dilində çıxır. Yəni, Google avtomatik olaraq tərcümə edir. Kimdə ingilis dilindədir və s. və s. Və həmən bəzi izləyicimiz yazır ki, Azərbaycan dilimizi təmiz unutmuşsunuz, yaddan çıxartmışsınız, xaricilərin dilində yazırsınız. Yəni, bizə yazan həmən izləyicidən xahiş edirik ki, öncə öz telefonunuzu Azərbaycan dilində çevirin, sonra bizi qınıyarsınız. Təbrik
Tərənə Məmmədova, Samir, Allah sizi qorusun, heyranam sizin ərişlərinizə, Allah sizi ailənizin başında nəqsi etməsin. Anana da xüsusi salamlar. Çox sağ olun, çok dostlar. Sağ olun. Allah bütün ailələrini, ailəsini, bütün böyükləri öz ailəsinin başının üstə nəqsi eləməsin. Amin. Əfsanə Nəbiyeva, salamlar olsun, gözəl insanlar. Məmməd Kərimov, Neftçaladan salamlar, salam olsun. Vuga Novruzov, Gerdiş, Orkhan Aliyev, salata nə qatmaq, zəhmət olmasa deyərdir. Qozlu, ət, malatidir, qaynadılmış malatidir, peynirdir, bir də ki, duza qoyulmuş, yəni turşu xiyarıdır. İtibar Hüseynova, sana ne suallara cevap verirsiniz? Can, ola bir şey gözlerin yayınlık, ne sualınız var, buyurun bu. Eşitirik. Lala Cafarova, nuş olsun, nuş olsun. Teşekkür ederim. İbiş Dağlı, məncə valide ana ailəsini sevən balalarının, günlerin gəlinlerini sevən, dəyər verən qaynana kimi dəyərli bir gözəl. Mənə Allah korusun. Çok sağ olun, Allah sizleri var eləsin. Bevin, salam Günay xanım, Aygün anama salam söyleyin. Şəmkirlidir özü, Aygün anama. Aygün ana, əllərinizdən öpürük, gözlərinizdən öpürük, Allah sizləri var edəsin. Rəcəb Məmmədov, Nasosundan salamlar, salam olsun. Tünlü Alaskarova, Günay bacım, xayiş edirəm vaxtınızı olanda bazarlı vlogu çəkin. Baş üstə, gözüm üstə. Saray Quliyeva, salam gözəl ailəm, nuş olsun, süfrəniz həmişə bol olsun. Təşəkkür edirəm. Gedəsiyəm bazarlığa. Bir izləyicimiz bizə qonaq gələcək, bir anamız. İnşallah onun gedəcəm bazarlığa, onu da inşallah çəkib göstərərik. Əslində bazarlıq videolarını biz çox çəkmək istəyərdik. Bəzən günlə gedir çəkmişəm. Çox satıcılar deyir ki, nə çəkirsiniz, niyə çəkirsiniz, bizi niyə çəkirsiniz, belə söhbətlər olur. Sara Quliyeva, salam gözəl ailəm, nuş olsun, süfrəniz həmişə bol olsun. Diniz Quliyeva, çabbarlı, salam, salam. Samirə Hüseynova, nuş olsun, təşəkkür edirəm. Kiçik Fortin. Məcbur deyil dili əzbər bilməyə. Belə danışmağı da elə özü bir izləyicisinə hörmətdir. Bizimkilər ölür, qurb qoymalı. Biz zevklə izləyirik. Çox sağ olun, təşəkkür edirəm. Günay Kiyif, Türkiyədən salamlar. Vaydan nənələrinin öpürük. Hayırlı axşamlar. Çox sağ olun, Allah siz əlifənləriniz çox olsun. Murad Dadaşov, Samir Tikrasavci, Prijayt İkınav, Derbiyan, Kosti. Спасибо, Murad. С удовольствием мы приедем. Знаю, что дорога закрыта, мы очень хотели приехать в гостях, но пока что это невозможно. Цанавар 5041. Салам, Гюнер Базы, Незерсис. Бейвин, салам, Гюнер Ханам, Айгюн Ханам. Анама салам сөйлейін, Шемкерді. Тәкір yazıbdı. Müşfiq, sana tortu ne inerdiniz? Tortu söktük, soyduziye yamışıq, 4 tane kojdu, maketta duru çöldü. Mari Ann, salam, Mr. Ant, Mr. Salak ne kadar? Mr. Ann, Miss, Miss. Chef, Chef of the Day. Thank you very much, Mari Ann. Ayaz, Ayaz. Ayaz Ayazi, akşamınız xeyir, Allah köməyiniz olsun, çok sağ olun. Əfsanə Nəbiyev bir dəfə bişirib sizi izləyən insanları göndərərsiniz, necə səbəb olar. İnşallah ki, biz də göndərmək istəyərik, amma bilmirik kim necə qəbul edəyər. Vagif, Baxsalı Zadə. Vagif Baxsalı Zadə, salam gözəl ailə, validə anaya çoxlu salamlar. Çox sağ olun. Bəxtiyar Fərziyev, Günün xanım sizə baxıb həvəslərini yapmaq bizim yazdığımızı oxumursunuz, oxuduq. Bukad Musayib xanım, ana bala sənin başını
qatıb özləri yeyirlər və sonra oxuyursan. Leyla Məmmədli Naxçıvandan salamlar. Məlikənin həyatı, mərhaba. Aysel Əliyevə Günün xanım bugün başdan agresiv dinləyisə. Mən görmədim agresivliyini. Bevin, salam Günel hanım, bu təkrar yeni göndərdi. Valide hanım, sizi görməyimə şadam. Həsən Qulyev dadlı görünür. Rusiyada həyat blogu, xoş gəldiniz, axşamınız xeyir. Sveta Tagiyeva, salam, başız. Zaman bayramı, Samir, Niyaz, Seymur, yemək yemir. Valide, Günel salamlar, nuş olsun. Çox sağ olun. Sağ ol zaman dayanlar, razı olsun. Hacıyeva Könüz, Günel sənə qurban, neyləsən, hər şey əla. Eytibar Cəfərov, Samir bəy, qardaşın oğlu Hafizin ad günü olacaq, xaiş edirəm, onu təbrik edin. Qardaşın oğlunu Hafizi təbrik edirik. Hər gün mübarək, 100 yaşasın. Könül Məmmədov, salam, axşamınız xeyir, nə tərsiz? Çox sağ olun, yaxşıyıq. Günlar Ardı Oruzcova. Salam, axşamınız xeyir, gözəl ailə, sizi çox bəyənərək izləyirəm. Kim nə deyir desin, məncə rus dilində əla danışırsınız mənə. Mən özüm də Rusiyada yaşayıram, heç də utanç verici deyil. Əlbəttə ki, utanç verici deyil. Əlşən, Əlşən, nuş olsun. Eşkin Əskərov, axşamınız xeyir, Adisadan salamlar, aleykum salam. Kitchen for channel, məcbur deyil, dil əzbər bilməyə, belə danışmağa qoymuşdun da sən. Nə təkrar gəlmiş? Təkrarlanmıyor bu namus. Qalib qalib təkrar göndər bəyəri. Mən yerlərini oxuyundan da. Samir Rəza baba, salam baylana. Samir bəy, Günəy xanım. Aleykum salam. Ələkbər Əmrəliyev. Salam olsun. Rəyadın bir fırın dənə görsən mi? Görsən. Güzəl bildim. Aynı fıram. Ələkbər Əmrəliyev, salam olsun gözəl insanlara. Beyliniyə, salam usta family. Aleykum salam. Ronya, salam, hansı tortdan gedir söhbət? Mən gec gəldim. Dünənki çəkilişimizdə olan tortu keçib baxa bilərsiniz. 2 metr hündürlüyündə 30-35 kilo çəkisində tortdu. Əslində, hamı 35 kilo tort deyəndə deyil, biskvit 30 kilo nədir? 30 kilo biskvit deyil o, marçipandır, onun karkazıdır. O karkaz da, yəni, nəzərə tutulur ki, şəqalatdan. Şəqalatdan dolanda həmin o çəkini verir, amma içindəki karkaz da həmin çəkini verir. Əgər karkazı çıxarsa, içindəki şəqalat da həmin çəkini verir ki, yəni, orada həmin tort o kiloya gəlib çıxsın. Aman Məmmədova, salam Sami qardaş, Günel bacıma deyin, talışların löküsü var, onu bişirsə şad olaram. Bir löküsü, löküsü, löküsüdür, nə deyilsin? Kime yadıdır yəni? Löküsü. Biz də özüm... Bir də özüm... Etmirəm ki, günü bazım etsin, ona baxın, mən deyidim. My kitchen. Salam, gözəl ailə. Aleykum salam. Aysel Əliyevə lazım deyil, baxmayın, biz baxırıq. Çox sağ olun. Mostel. Salamlar, Allah sizləri qorusun, gözəl mehriban ailə. Mən özüm də Düyərlidənəm, ancaq Gəncədə yaşayıram. Validə, ana Düyərlidə hansı küçədəndir, öpürəm. 7-ci küçədəndir. 7-ci küçədən. Nunu Qva, salam. Aleykum salam. Kənan Hüseyinli, Peşağıdan salamlar. Aleykum salam. Beri İsmailova, salam. Zakatalada izləyirəm, bəyinirəm sizləri. Çox sağ olun. Şəbnəm Sadıqova, Samir bəy, siz heç fikir verməyin. Allah süfrənizi bərəkət versin. Çox sağ olun. Ruslan Mirzayev, amma biz bezmirik sizdən, əksinə deyirəm nə tez bitdi, çox sağ olun, minnətdarıq, Allah razı olsun. Nuray Həsanov, axşamınız xeyir, necəsiz, validana öpürəm əllərinizdən. Amin Aliyev, salam, gözəl insanlar, necəsiz, səməni halvası bişirə bilərsiniz. İnşallah.
Ələkbər Əməliyev validə nənəmə salam deyil, zəhmət olmasa dedim. Kəmələ Cəfərova, Güneyl Kürdəmir zonası yumurtayınan Göyçay, narla, şəmkir, pomidorla bişirir. Zaman biz deyirsiniz yine. Bu günündə biz Bakı üsulundan bişirmişiz. Azər Namik, yaman gez yiyisiz nuş olsun. Biz yiyib yatmırıq, işləyəcəyik hələ saat 3-4-də kimi. Bizim bu işimiz belədir. İşləməsək də dostlar, bu mətbəq kanalıdır. Bizim də saatımız 9-9-un yarısıdır. Amma biraz tez qoşulub 8, bu məcburudur da. Eva France, Ir Seyit diye Besten. Hello Eva France. Efsun Dünya Malı, salam hiç olmasın, benim dereyimi okuyun, okudum. İlahi Məmmədova, salam necəsiz, çok sağ olun. Michael Kirmuş olsun, çok sağ olun. Aynura Mustafa'ya salam, aleyküm salam. Salam Bakı, ben orada öz fikrimi bildirdim, okumadınız, təbii olmak lazımdır. Biz tam təbiyyik, kimi rəyi qarşımıza çıxırsa da oxuyuruq. Yenidən yazın dostlar, oxuyaq. Anar Ağayev, Abşeronun Saray kəndinə sizə soğur salamlar. Allah sizləri var eləsin, sevirik, sevirik, izləyirik, çox sağ olun. Boğazım çoluşu. Susun da biraz ağır. Bak, təhəli izləyəcək, ciyirlər. Valla boğaz lazımdır. Bunu 7000 lirə yoxlama boğaz lazımdır. Mən də biraz açarım düşünün, ola xahiş edirəm. Sonra Eyvallah Hüseynova, mən istəyirəm ki Karop uzun sözdür. Karop kalalardakı şokoladlardan hazırlayasınız. İnşallah çınar şokoladını hazırlayalım. Karakalar da şey. Çınar hazırlayalım. Cavi Cəfərov, başımız xeyir, maşallah olsun. Ailənizə, bacağınızə əksən. Çox sağ olun. İlahi Əhmədova, sabah mənim oğlum Ayxanın ad günüdür. Xahiş edim, təbrik edəsiniz. Öpürük Ayxan bala, təbrik edirik. Böyük oğlan olasan. Amin. Xeyirli, şanslı, bəxtli evlatlardan. Nazirin İsmailzadə, salam Günel xanım, bir gün xəngəl edin. Başlıca. Xanım Əliyeva, axşamınız xeyir, nəsi gözəl bacım. Pan Pornçita, Pan Pornçita, smiley göndərdi. Marian, salam Grandma, salam, sənə salam verilir. Marian, od... Hello. Saidət Mirzəyevə Tbilisidən salamlar olsun sizə. Həmişə baxıram, Zəhranı öpürəm. Nahid Quliyev, Valid ana, səni çox istəyirəm. Mən də sizi çox istəyirəm. Nahid Səlimov, salam axşamınız xeyir, necəsiz, Valid ana, necəsiz, səni çox sevirik. Çox sağ olun, çox sağ olun. Baku Anonim, nuş olsun sizlərə, Masallıya salam deyin. Çox sağ olun. Aleyküm salam, Masallıya. Günay Gələndar, axşamınız xeyir necəsiz, bacı bir Allah şəfa versin sizə, validan əllərinizdən öpürəm. Günel bacı tort, biskiviti necə dərzədə, necə dəqiqə bişirmək lazımdır, necə dəfə yazıram, oxumursunuz, xahiş edirəm. 180 dərəcədə dostlar, üstünü yandırmamaq şərti ilə. Bilirsiniz, sobanı belə sirkələyəndə baxarsınız ki, artıq sirkələnmir. Sobanı yox, biskiviti. Yox, ağzına çıxırıq da sobanı belə-belə sirkələyəndə görürsən ki, içindəki sirkələnmir. Onda demək ki, pişib, onda üstünü yandırır. Güngül vari üstünə azmaz, qızılı rəngə çönəndə götürür. Nicad Məmmədov, salam necəsiz, gözəl ailə, valide, xala. Veriliş səninlə gözəl gedir, səni sevirik. Çox sağ olun. Yeganə Axverdiyeva, görəsən niyə hərə öz bildiyi kimi bişirdiyini dəyərləndirmirsiniz. Bəlkə bu insan çox istəyir belə, bir də ki, o kimdirsə deyir, utancdır, utanc sizə ki, qəbul etmirsiniz öz millətinizin danışığına. Ana Ağayev, Validə Ana, sizi çoxlu salamlayıram, yazdığımı oxuyun, xahiş edirəm, oxuduq. Ceyhun Əliyev, salam, axşamınız xeyir olsun. Jose, Jose, salam, amigos,
Salam amigos Jose. My Kitchens Şemkinin Zeyn kasabasından salamlar. Aleyküm salam. Akşin Emzade. Akşin Emzade. Akşamız hayır güzel aile. Her zaman sizi izleyelim. Allah korusun. Aynur Aliyeva, süfrəniz həmişə açıq olsun. Ümit Məhərrəmov, salam axşamınız xeyir. Cavid Cəfərov, nənəmizin o şirin yanaqlarından öpürəm. Bazımıza da qızaq doğrusu sevgilər, salamlar. Mən də öpürəm sizin. Təşəkkür edirəm. Reseplərinizdən çoxlu yararlanırıq, təşəkkürlər. Hala, xoşunuz olsun, çox sağ olun. Aciyeva Könül, halal Günel Səbir. Allah günün səbrinə yanaşır. Ona görə çox istəyirəm. Təşəkkür edirəm Allah sizə. Erhan Əhməd, salam gözəl ailə, bizə xahiş edirəm oxuyun. Təkrar göndərilib. Nalisa Gabriela Scarlett. Hello Romania. Hello, hello. Nalisa. İradə Quliyeva, salam, necəsiz, nəş olsun. Çox sağ olun. Əfsun Dünya Malı, mənim də mənim də rəyim də oxuyanda oldu. Nuray Kərimova, Nuray Kərimova, axşamınız xeyir necəsiz? Zahirə Dadaşova, validə anadan çox xoşum gəlir. Allah saxlasın sizi xanımı. Çox sağ olun. Allah razı olsun. Təranə Abbasova, hər şey sizdə gözəl alınır. Heç nəyə görə narahat olmayın. Sabina Seyfullayeva, salam necəsiz, sizi Moskvadan izləyirəm, Loku Manladan. Loku Manladan. Manladan. Təşəkkür edirəm. Loku Manladan. Bişirilir. Nə? Loku Manladan bişirilir, çox dadlı. Loku Manladan da gəlir. Başa düşmədim. Deyir, ondan bişir, çox dadlıdır. Spokoyna, salam Ekaterinburgdan. Söz deyəm mən. Ekaterinburg. Ekaterinburgdan. Şey, bal çövmüş deyəm. Salamlar, Bakının zavod çörəyi üçün ölürəm. Bakının zavod çörəyidir. Göz haqqı zağlar edeyim. Nahid Quliyev, salam, Validan Naya, salam, onu çox sevirik. Çox sağ olun. Rahə Qocayev, axşamınız xeyir, çox sağ olun. Hər gün əziyyət çəkib gözəl bilikli videolarınızı bizi sevindirirsiniz. Anar Ağayev, salamlayıram. Sizləri neçənci dəfə yazıram, oxuyun, nə olar? Əbizə Oruzova, axşamınız xeyir günün xanım və Samir bəy necəsiniz? Elçin Cümcüdür, axşamınız xeyir günün xanım tortu neynədiniz? Axşamınız tortu evə qoymuşuq, təsələ biraz uşaqlar yiyib, maket çövdə damı. Muhammed Rabah. Gerekse Cezayir düz küsküsü biliyor musun? Gerekse Cezayir düz küsküsü. Bu İranlıdır, tercüme için de. Yayındır yemeği bilirsen mi? Yok, bilmiyorum. Bilmiyor. Amin Aliyev, sadesiz, samimisiz, bir sözde üreksiz. Çok sevinirim de sizi. Tərana Məmmədova, çox gözəl ailəsiniz, günlərin əl işlərinə söz ola bilməz, baxallığım tutur. Valla, həmcə bağıram ana ilə gəlinin o səmimiyyətinə, gənclərə bir örnəkdir, heyranam. Allah bu gözəlliyi pozmasın. Dostlar, burada bunu demək istəyirəm, çox sağ olun, təşəkkür edirəm. Yazırlar ki, qaynanası gəlib, günlərin qaşqabağı yerlə gedir, nə bilim, nə, belə sözlər yazırlar. Mən həmişə deyirəm, danışanda məntiqlə danışmaq lazımdır, məntiqə sökənərək danışmaq lazımdır. Əgər mən qaşqabaqlı olsam, narazılı olsam, sana mamam yanımdadır, narazıçılıq eləsəm, nə mənim qaynım burada olmaz, nə mənim qaynanam burada olmaz. Yerə bir söz söhbət yoxdur, çox xayiş edirəm, belə şeylər yazmıyor. Əslində, Günel özləyir ki, qoy ev təmizlənsin, qutatı otaqa qutasın, maman gəlsin. Mamam da ki, belə Allah razı olsun, çox sağ olsun qardaşım da, mamam da. Demək olar ki, yarıya yarı burada dəstəkdir, köməkdir, əlini tutur, kömək edir. Yəni, elə bir sözləri işlətməyir ki,
Qaş qabaqlı nədir? Yorğunluq. Hal-hazırda elə yorğunluq. Canlarım. Bax, mən yaşlar olan, məndən böyüklər, məndən kiçiklər. Bu dünyada nə aparacaq? Yaxşılıq ən gözəl bir nemətdir. Bunu işlədim, bundan istifadə edin. Valla, mənim iki gəlinim var, bir qızım. Mən elə bilirəm, mənim üç qızım var. Çünki qızım gedib kimisə ocağının qırağında, o da bir anaya, bir atıya qulluq eləyir. Mənim gəlinlərim mənim qızımdır. Qızım mənə çatana qədər, mənim gəlinlərim mənə qızdır, evladdır. Mən həyatda deyirəm, mənim üç yox, mənim altı evladım var. Çünki kürəkən də mənim üçün baladır, gəlin də mənim üçün, qız da, oğul da. Mən buna fərq eləmirəm. Valla, mən nə bilim, indi məni tanıyanlar, qonu qonşularımız, qohumlarımız bunu bilirlər, hamı məni tanıyır, üzr istəyirəm yoldaşımı da tanıyır. Birdən soruşurlar, baba niyə rayonda qalıb? Seymur burada işləyir, Samirin iş yerində. Yəni, evdə də gəlin üç uşaqla, həyət, baca. Məcburuq da, indi mən gəlirəm, biraz bunlara dəstək bunlar. Təzə təmirdən çıxıb ev işik. Biraz günəl ağrıyırdı, ona dəstək kimi gəlirəm. Nə edim? Mənim evladımın hamısı. Əgər beş barmağının hasını kəsirsənsə də, ağrımırsa da, onda deyərəm. Yəni, mənim evladlarım hamısı mənim üçün eynidir. Valideyn nə istəyər? Evladın xoş gününü, xoş bətliyini. Mən də elə bir valideynlərdənəm. Yəni, burada bəzən yazırlar ki, qaynənə gəlir, niyə qoymuşsunuz gəlin, azad yaşaya, sərbəst yaşaya. Valla, nə bilim, özünün bilənə, axsaqqalın, böyüyün nə ziyanı var? O cümlədən də biz gəlirik evladlarımız üçün dəstək olaq. Evladlarımızın balaları. Rahatlığımı heç pozma, nə bura bizim yanımızda olmamız. Valla, mən... Bizə həyan, ürətdirək, bizə... Mən onu qınamıram, onu yazana. Yəqin ki... Elə gəlinlər çoxdur. Hə. Qaynınan gəlməyinə də narazıdır, qaynın gəlməyinə də narazıdır, o birisi, bu birisi olsun. Hə, rahatsızlıq olsun, kənarda olsun, böyük kiçik olmasın. Amma məntiqlə düşünmək lazımdır ki, mən narazı olsam, bunlar bugün burada. Mənim yanımda olmazlar. İki gəlin. Bir sözlə, mama, bir sözlə. Evin böyük, evdə böyük olan evdə ruzi bərəkət olur. Valla, din bərəkət də olur. Mənim iki gəlinim, bir qızım, bir məclisdə həmişə, üçü də. Bir rəşiblər, o məclisimizin heç mənim xəbərim olmuyor. İndi cavandılar, dəndə mənim öz yerim var, bunların öz yer. O məclisimizi idarə ediblər, yola veriblər, nə düzəldiblər, nə ediblər, heç mən onların işinə qarışmıram. Deyirəm, nə pişirirsiniz, nə edirsiniz, özünüz bilərsiniz. Bu dünyada nə aparacaq? Vallah yaxşılıq, şirinlik, xoşbəxtlik, düz deyirləri çox görmüşəm ailələrdə. 65 yaşım var, misal, dünyanın çoxunu mən yola vermişəm ömrümün. Elə valideynlər var, oğul anadan küsülüdür, qardaş qardaşla küsülüdür, bacı qardaş. Amma bizim ailə mehriban ailəyik. Bunun söz ola bilməz. Deməli, rəyləri davam edək, yəni çoxaldı rəylər. Xuraban Qurbanov, salam sizləri, çox sevək oğullar. Ananın üzündən nur yağır, Allah ömür versin. Allah sizləri xoşbəxt eləsin. Naza Babayeva, salam aleykum Samir, Günel, Validə, Halat, çox güzeldir, super, как приятно смотреть на вас. Торт был супер. Спасибо, Наза. İlahə Əhmədova, Fransızdan çoxlu salamlar. Aleykum salam, Ali Bəşir. A. A, nə A? Baku Anonim. Lab sizdə qonaq olmaq istərdin canların. Buyurun, gəlin. Nazirə, Mazirə, validə ana çox istəməyən olmaz. Gözəl anadır. Çox sağ olun, Nazirə. Zahidə Mamedova, axşamınız xeyir, gözəl ailə, Gürcistandan yazıram, sizi çox sevirəm. Nuray Kərimova, nuş olsun, Aytən Əliyev, axşamınız xeyir, nuş olsun, gəncədən salamlar. Məlikə Rüstanova, salam yazıram, oxumursunuz, baxıram, ürəyim dözmür, yenə yazıram. Gülün qızı, Gülün qızın, validə bacım, sizi çox istəyirəm. Çox sağ olun. Vagif Baxşarzadə, Könül xanım, siz çox bacarıqlısınız. Ədalət Cəfər Quluzadə, salam axşamınız xeyir, gözə ailə, ana, əbəyədə ananı əllərindən, Günel bazını üzündən öpürəm, xaric edirəm. Könül bazım, salam desin anama. Öpürəm ananızın əllərindən.
Aynura Mustafayev o. Aynura Mustafayev, güzel Dünya Hanım. Teşekkür ederim. Zahur Xayrlov, salam. Sınay Melek, ne yaxşı varsınız. Siz maraqsızdır YouTube'da baxan, YouTube'a baxanda. Çox sağ olun. Nəzrin İsmailzadə, gözəl insanlar. Sizi həmişə izləyirəm. Elcan Əhmədov, boyda rey yazdım. Birini cavab vermədi, ses verməyin. Verdik. Acığınız tutmasın. Mert, salam. Mən sizə Instagram'da yazdım, amma yenə cavab vermədiniz. Allah rəyə çatdırır, şimdi çoxdur, rəyləri çatdıra bilmirik. Günəldən səyirini ağırlayır. Əslində, günəl oxuyur oradakı rəyləri. Xəstələm deyə zülü sayın, bu aralar biraz başımız çox qarışıq. Dostlar, Instagramda rəylər gəlir, WhatsApp'da çox rəylər gəlir, YouTube'da rəylər gəlir, Facebook'da rəylər gəlir. Bunu çatdıra bilmirik. İncini sözü yazanda, dəyərli izləyicim, dəyərli bacım, qardaşım, anam. O incinmiş sözü yazanda bir anlıq özünüzü bizim yerimizə qoyun ki, 7000-8000 rəy YouTube'da gəlir, bir 1000 rəy Instagram'da gəlir. Telefondan da bir bəzi izləyicilərdən nömrəmizi götürürlər, mənim telefonuma yəni yazırlar. Yəni bu rəylərin hamısına bir gündə cavab versək, biz işimizi gücümüzü atıb niyə inəyirik? Yəni bir anlıq bizi belə düşürür. Yox, 3 uşaqdır, 3-ü də məktəbə gedir. Hə. Həyətdə misal əkinləri var, həyət var. Gündüz çəkiliş edirik video üçün, axşam canlıya çıxırıq. Gönək də gündür, indi qışdır. İradə Gülyeva, gözü xəngəli edin. Gülyana Xəlilova, kim baxmaq istəmirsə baxmaya bilər. Hər şeyin incələyən insanlardansa növbəti videonu səbirsizliklə gözləyən insanlar bəsdir. Çox sağ olun, Allah razı olsun. Allah hamısına salamat eləsin. Hamısından razı olsun. Anita Saba, günün bacım Şəkidən sizi çox istəyirəm, bacım bol-bol salamlayır. Səməni halvasını mart ayında Şəkidə hazırlayırlar, çox xeyirli dadlı olur. Allah qismət eləsin bizə, Şəkidə gedək. İnşallah gedə Şəkidə hazırlayaq. Çox sağ ol, bacım, Şəkidə salam deyirəm, öpürəm sizi. Sol həmi dövə axşamınız xeyrin zəsiz. Lamiya Saidova. Lamiya Saidova, Samir bəy, heç kimə fikir verməyin. Əfsun dünya malı, Samir bəy, mənim bugün toyuğum 2000 qarın çox qanadı. Sağ Allah. Deyir, mənim toyuğum. Toyuğumuz burdadır. Kimsə kəsib satıb bizə. Zarabat əlbəttə ki, Galaxy A50, Zeyəm Cüzdəxandan salamlar sizlərə, Ərhan, Əhməd, salam, Murad Dadaş, Sami qardaş, mən sizi WhatsApp nömrəni lazım, etən Moysin napisal, ya ne umeyo pisat, ya vse panimay i razgavariyoy. WhatsApp mənim nömrəm videonun alt bölümünü var, amma xaric edirəm, yalnız yəni, iş barəsində yazarsınız, yəni, belə deyək də, sual barəsində yazmayasınız, sualınız varsa da burada yazın, yəni ki, bizim... Ali Başırov, 10-cu dəfədir, komment yazdıram, oxulmur, can, Allah kimi yazdırır. Ali Başırov, 10-cu dəfədir, komment yazdıram, oxulmur, indi oxudu. Sayı, hello, Lovell family, God bless. Salam gözəl ailə, Allah qorusun sizi, from India, Hindistandan yazıram, hello, sayı, lovely, God bless, tutuldu boğazım, boğazın ağrısın, jimmin, Bayri, salam axşamınız Allah sizi qorusun, təşəkkür edirəm, God bless, aksin, orada vəzir nə yerdədir? Axşamın sevvaydan ötürmək olar. Like eləmək unutmayın. Çox istəyirsiniz. İştirmay mama. Akşin əlili deyək ki, axşamın sevvaydan bilmək olar. Gəlinlərdən hansı çox istəyirsiniz? Mənim üçün ikisi də yaxşı. Malo, vardə, ananı. Mənim üçün ikisi də əzizdir.
Valide anam necədir, üzr nurludur. Çox sağ olun, Allah var eləsin. Kemal-i Məhmədov axşamı sevmiş olsun. Siz yeriniz. Siz yersi olsun, siz yersi. Başüşmədim. Verilən suallara görə keyfinizi pozmayın. Yersiz suallar. Ha, yersiz verilən suallara görə keyfinizi pozmayın. Deyirlər ki, bu vaxt yemək olar, suallar verənlər. Görmürlər ki, Samir qardaşım artıq çəksi yoxdur, vəziyyət çəkir, Allah Allah olsun, əziyyət çəkir. Təşəkkür edirəm. Gülşad Mirzoyeva, salam uğurlar olsun, halal bərəkətli olsun süfrəniz, əməyi keçən hər kəsi alqışlayırıq. Rusiyadan Jivsk şəhərindən izləyirəm. Jivsk şəhərinə salamlar. Asya, valide anamız niyə danışmır, onun səsini eşitmək istəyirik, danışır lazım olan. Dəyərli izləyicilər, hər hazırda 180.598 abunəmiz var. Xahiş edirik, abunə olun kanalımıza. Yəni, ən azından bu günləri 181.000 olsun abunəmiz. Belə bir şey qalmır. Kim abunəsiz izləyirsə, xahiş edirik, abunə olun. Mənim videolarımızı like edin. Oxun. Deyir ki, da qalmışdım. Canavar 51 yuxum gəldi. Şirin yuxular. Zahir xəllə, valdə xalanı öpürəm. Çox sağ olun. Esmura Skəndirova, hamısını salamlayıram. Valdə anam, güney bazını öpürəm. Maşallah, güney bazı nələr qızıldı. Var olun, bazı. Sağ ol. Rüzan bir dənə qoysun, təzən qoyat. Amdə. Hola, ¿cómo están, gente linda? Veo todos sus videos. Hazırladığımız yazmıştı. Hola. Şöhrat İbrahim. Şöhrat İbrahim. Akşam sevgi özel aile. Biz doğumuzdanız. Ancak Bakı'da yaşayırız. Bakı yaşayış kompleksinde yaşayırız. Size deyilsen yakındır. Uğurlar size. Çok sağ olun. Teşekkür ederim. Mən yaxşı tanımıram, Samir tanıyam. Hazır izləyicilər elə şeylər səsləndir. Bleka, salam, salam. Hazır söz qoy. Çox sağ olun, Allah razı olsun. Tərcümə ilə onu da bilir. Marun, am. Qot, qot. Mari, am. Deyə bilmirəm. Səadət Mirzəyev, gözə günəyə bacım, səni döpürəm. Təşəkkür edin, Allah razı olsun. Mühəmməd İbrahim, çox sağ olun. Günil Əliyev. Qazində ateşi salamlar, sən ana salam, salam olsun sən ana. Xəzər Xəzər, əla sizə bayılıyorum, təşəkkür edirəm. Müzəffər Dadaşov, çox sağ olun. Gönül Bey Məmməti, valideynə üzünüzdən nur yağır, göz alana çox sağ olun. Gönül Bey Məmməti də bizim köhnə izləyicilərimiz, təşəkkür edirəm. Şəlalə İsrafilova, ailənizi Ağbürçəyindən son beşiyinə qədər hamını şüvalana salam edirəm. Çox sağ olun. Öpürəm sizi. Günel Məmməsədə salam. Günel bazı. Allah atanı atıb rəhmət edir. Atana rəhmət edirsin. Bacım tez. Təzə rəhmətə gedib. Artıq 3 aydır ki rəhmətə gedib. Ölənlər rəhmət. Ruslan Aslanov. Salam. Günel xanım. Təşəkkür edirəm. Jose, Jose. Thank you very much. Gena İşələndirova, çox sağ olun bacım. Allah razı olsun, Allah ailənizi daima qorusun, gözəl nümunə var. Təşəkkür edirəm Fatma Süleymanı. Axşamınız xeyir, necəsiz Günəy xanım? Təşəkkür edirəm. Siz necəsiz? Sevinc Axundiyeva. Sevinc Xudiyeva, axşamınız xeyir. Massazırdan salamlayırıq. Valideynəyə Allah can sağlığı versin. Gözəl salavat çəkirsiniz, üzr istəyirəm. Sizi çox bəyənirik, həmişə belə qalın. Təşəkkür edirəm. Kümlar İsmailova, Ümid, Ürəyimdir valide ana, onu anam kimi çox istəyirəm, xoşbaz qadınsız Günev valide ana kimi qaynamazdır. Təşəkkür edirəm. Kopt Lork, Allah sizi qorusun, gözəl ailə, Ekaterinburgdan salamlar, təşəkkür edirəm. Rahat Kərimov, salam Günev bazı, necəsiniz? Gözəl qaynanağını da salamlayıram, hər bir şey mükəmməldir. Video çaxlarını bir az çox çəkin, bilmək olar ki, hansı yağlardan istifadə
istifadə edirsiniz yeməkləri, şirniyyatlara? Mən əsasən kalinka yağını istifadə edirəm dostlar. Aynur Səfərova salam, hər kəsə təşəkkür edirəm. Xəzər Xəzər əla, Səbinə Seyfullayeva, Samir bəy tanışlar yazmışdı, loklu bişirin onu deyirəm. Большое спасибо, Мусинат Рамазанова. İnşallah bişirərik. Kuraman Abbasov, mətbəxiniz həmişə şıxlı, bərəkətli olsun cümlələrimizin. Bənövşə Əhsanova, salam, necəsiz? Çox sağ olun, siz necəsiz? Artkripti, axşamınız xeyir, gözəl ailə, hər gün sevərək izləyirik. İlqar Hüseynov, axşamınız xeyir, zirədən salamlar, hər kəsə ailəniz bərəkətlidir. Əlləriniz bərəkətlidir, çox sağ olun. Salam olsun gözəl insanlara, məzəl adı var, oxuyamadım. Suv Əhmədova, çox sağ olun gözəl ana balalarım, xoş günü gör, təşəkkür edirəm. Sabin Əliyev olmaz, xoyun, salamlar gözəl insan ailə. Müslümat Ramazan, Bolucci, ya bu vastorgi at vas, eto babuşka cvitok, izdir bəndə. Nərgiz Zeynalova, salam gözəl ailə, dünənki tortunuz əla əla, əliniz qolunuz var olsun. Mən heç bir seriala baxmıram, ancaq sizi izləyirəm. Çox sağ olun, öpürəm sizi. Axşamınız xeyir, maraqlı örnək olmayacaq mərfətli ailə. Mehriban Əsikərova yazdı, təşəkkür edirəm. Kənan Mirzəyev, hamıya salam, axşamınız xeyir, gözəl Mehriban ailə, müddəsiz, tez-tez açın canını, daim izləyirəm. Təşəkkür edirəm. Kimin rəyini oxuya bilmədiyisə üzürüz sayın. Sonuncu rəyimizi oxuyuram. İlham Qasımova, axşamınız xeyir, gözəl ailə, təşəkkür edirəm. Səma Zeynolova, axşamınız xeyir, Allah sizi keyfinizi pozmasın, çox sağ olun. Aynur Hüseynova, salam, gözəl ailə, xala, səni çox öpürəm, çox sağ olun. Əmrə Cakiroğlu, Londradan salamlar, sevgilər. Nənəm sizi seviyoruz. Çox sağ olun. Elcan Əhmədova. Mən də kalinka yağı işlədirəm məsləhətlidir. Təşəkkür edirəm. İmran Kərimova sizdə küsdüm. Can İmran Kərimova, niyə küsdünüz? Yox, mənim kəntimdir. Küsməz məndə. Jose Jose, hola Ramil. Hello Ramil. Salı dost demi. Madri Para Esta Hermosa Family. Bəstəliyevə deyək ki, bizim evdə hələ də sizin dünənki əlçinizdən danışırıq. Əlləriniz var olsun. Çox sağ olun, baxan gözləriniz var olsun. Elçin Nazarova, salam, axşamınız xeyir. T567, salam, Mingəçədə, salam. Səyyərə Ələkbərova, valla, təki rəyləriniz, izləyiciləriniz çox olsun. Mən yazmaqda olum, yazmasam da olar. Mən sizdən incimirəm, elə Susub qıraqdan izləyirəm, çox sağ olun, var olun. İlham Qasımov, sizi çox sevdik. Dostlar, çox sağ olun, təşəkkür edirəm. Vaxtınızı ayırdınız, dəyərli vaxtınızı. Sultan qiymətli vaxtınızı bizə ayırdınızə görə. Sizə yormaq istəyirəm, artıq 5 saatdır ki, canlıdayıq. Allah var eləsin sizləri, Allah sizləri pənahında saxlasın. Cümləmizin evindən işıq, isti qazan, isti çörək əksik olmasın. İsti çörəyin iyisi əksik olmasın. Öpürəm, yeni videolarda görüşmək ümidilə, gecəniz xeyir olsun. Loro, privet, perdayım, edini. Sağ olun. Və ziz prekaşayım naş translasiyu. Spasiba vam za prosmotor. Thank you very much watching. Yeni görüşlərdə Allah nəsib qismət etsin, inşallah görüşərik. Sağ olun.